Selam aziz dostlar. Bu videoda ben Babil hakkında bazı şeylerde öz fikrimi bildirmek istedim. Ümumiyyətlə baxanda Babil hakkında çox videolar var da. Çoxları danışıb, yazıb Babil'dan. Ben de istedim ki bu videoda yenilik olsun. Yani, kulaq həmişə təzə şeyleri eşitmək istedim. Ümumiyyətlə Babil'e tarixi tərəfdən yox, təkcə yox. Məsələn, mən ilahiyyat tərəfdən, yəni ilahi tərəfdən, yəni Allah'ın iradəsi tərəfdən də toxunmaq istedim. Bir tarixçi ilahiyyatçı kimi. Bu fikir əsas da bu şeylere toxunmaq istedim. Məsələn, Babək'in hekayesinde yazılıb ki, anası, Babək hələ Həsən olanda, yəni cavan olanda, çoban olanda, hansı ki, sürü otaranda yatmışdı, anası gələndə onu, onun bədəninin tüklərini, bir də saçının, üzünün, bir də ki, bədənin tüklərini belə qanlı görmüşdü anası. Bu nə deməkdir, bu əlamət nə deməkdir? Bir də ki, ümumiyyətlə Babək niyə bu qədər qələbələr saldı ardıcılıqla? Niyə böyüb? Bu ümumiyyətlə bu Babək hərəkatı, Xuramdan hərəkatı nə üçün oldu? Yəni mən burada təkcə yenə dediyim kimi ilahi tərəfdən də yanaşmaq istəyirəm. Məsələn, tarixi tərəfdən baxanda nə üçün Xuramdan hərəkatı oldu? Çünki o Abbaslı dövründə vergi həddən artıq çoxaldılmışdı. İnsanlar çox sıxıntı çəkirdi. Ümumiyyətlə Babək hərəkatı 3-cü hərəkat, Xürrəmlərin 3-cü hərəkatı idi. Bu qədər uğurlu oldu. Ona görə ondan əvvəldə ikisi olmuşdu. Ümumiyyətlə Ərəb xilafiyyətində çoxlu üsyanlar oldu. 9-cu əsrin əvvəllərində bir də ortalarında. O vaxtdan da Ərəb xilafiyyəti dağıldı. Babək üsyanından sonra hardasa 20-30 yıl sonra Azərbaycanda bir neçə dövlətlər yarandı. Ümumiyyətlə bu anasının gördüyü əlamət nə idi, əziz dostlar? Məsələn, anası görmüşdü ki, bir gün gəlir, yemək gətirirdi, Babəkə baş çəkirdi, Həsənə baş çəkirdi. Görür ki, Həsən yatıb, üzünün tükləri, bir də saçının, bir də sinəsinin tükləri qandı hamısı, qan. Qan nə deməkdir? Qan ölüm deməkdir. Qan, məsələn, adi, çünki böyük qırğın deməkdir, bəla deməkdir. Nə üçün bu məktəbə bu barədə bunu, nə üçün mən bu fikirdəyəm, əziz dostlar? Çünki adicə fikir versəz, görəsiniz ki, Tövratda yazılıb ki, Allah İslam Misirlərə cəza verəndə ən birinci cəzası suyu qana çevirdi. Misirdə Nil çayının suyunu qana çevirdi. Çünki bu nə deməkdir? Ondan ən böyük cəza, daha 9 böyük cəza olur. Hansı ki, böyük cəzalarda insanların bütün heyvanları qırıldı, insanların bədənində yaralar, xəstəliklər əmələ gəldi. Axırıncı cəza ümumiyyətlə hər bir insanın ilk övladı öldü. Bilirsiniz, bu nə deməkdir, nə böyük qırğın idi. Amma ən birinci cəza başqalarının nisbətən yüngüldür. Nil çayını Allah qana döndərmişdi. Qan nə deməkdir? Allah çünki bir əlamət idi, bir xəbərdarlıq idi ki, qarşıda olan böyük qırğınları göstərirdi. Yəni Firon yenə də inanmırdı, Allahın xalqını buraxmırdı, Allah lap böyük cəzalar verdi. Yəni bir xəbərdarlıq idi. Yəni bu Babəkdə Allahın göstərdiyi bu əlamət ümumiyyətlə Babək seçilmiş adam oldu. Yəni Allah dünyanı Allah idarə edir axı. Öz başına olmur bu şeylər. Xalqları cəzalandırır, xalqları yerinə yayır istədiyi yerə. Allah hamısını Allah edir öz iradəsinə uyğun. Bu əlamətdə qarşıda olan böyük qırğınları göstərdi. Bəlanı göstərdi ki, onun vasitəsi ilə bunun başladığı hərəkətdə çoxlu insanlar qalacaq bir əlamət idi. Bir ümumiyyətlə sonra məsələn Babək hərəkatı niyə belə bu qədər uğurlu oldu? Bu qədər qələbə çaldı da Babək nə qədər qələbələr çaldı? Ardıcılıqla 5-6 ordusuna darmadağın elədi. Xilafətin. Ümumiyyətlə, əziz olsa, Allahın kitabı yazıb ki, qələbə Allahdandır. Yəni, mən demirəm ki, Babək, məsələn, güclü sərkərdə olmayıb da, mahir sərkərdə olmayıb, mən demirəm. Allah hər cür qabiliyyət vermişdir, elə sərkərdələr, Babək deyil, başqaları da, başqa böyük sərkərdələr, Makedon, İskəndər, Sezarda. Amma yenə də, təkcə bu insan bu məharəti ilə, cəsur olmağınla, bununla təhsilə yozmaq olan, məsələn, düzgün deyilir. Çünki qələbə Allahdandır. Bu, Allahın kitabında yazılsa, bu belə doğrudan qələbəni Allah verir. Yəni, Allah bu yazmışdı. Acizə bir şey sizə deyim ki, Napoleon birində demişdi ki, 60-a yaxın Napoleonun döyüşləri olub. Arada 48 qələbəsi olub, 12 uğursuzluq olub. Babək demiş ki, mən ilk müharibədə bildiyim, ilk döyüşümdə bildiyimdən başqa heç də öyrənməmişəm. Heç də bilməmişəm. Necə olurdu bu qədər qələbələ çalırdı axı? Necə olurdu ki, həmişə o qələbə çalırdı bu qədər? Saysız hesabsız sərkərdələri, o dövrün ən böyük sərkərdələri məğlub edəcək. Necə oldu axı bu, heç də bilmirdi. Müxtəlif taktikalar, strategiyalar işlətmişsə, necə qələbə çalırdı? Bu sirr Allahın kitabındadır. Allah deyir ki, qələbə Allahdandır.
qələbəni Allah verir. Yəni gözə görünməz şeylər olur. Allah nə istəyirsə o da olur. Ona görə qələbə çalır. Ona görə baxanda Makedoniya İskəndər niyə o bu Əhəməni imperiyasına üstün gəldi? 10 dəfə çox idi bəlkə də o döyüşdə Əhəməni İran ordusu. Yəni niyə qalib bu qədər qələbə çalır? Artıq qələbə çalır. Heç kim məsələn Avropadan o istiqamətdə sonradan gedə bilmədi. Romalılar, Bizanslılar, Osmanlılar hətta belə o həmin Mesopotamiya İraq ərazisini keçə bilmədi. Çünki qələbə Allahdan, Allah vermişdi qələbəni. Allah da öz iradəsinə uyğun olur. Biz bilmirik. Hər bir xalqın cəzası bəzən cəzalandırır, bəzən cəza yox, başqa şeylə görür. Hər bir xalqın günah kasası var. O kasa dolanda Allah deyir ki, o cəzalandırır. Həm cəza yox, başqa şey də ola bilər. Allahın iradəsini ümumiyyətlə bilmək asan deyil. Vahabi ona görə qələbə çaldı. Allah qələbə verirdi. Bir çox bu qədər qələbə çaldı. Ümumiyyətlə baxanda məsələn niyə məğlub oldu Babək? Niyə sonradan Xurana hərəkəti bu məhfu tamamilə yatırıldı? Ona görə ki Allah haqları cəzalandırır, Allah ərəbləri cəzalandırır da. Fikir verin, İncildə yazılıb ki, hər bir hakimiyyət Allahdandır. Kim məsələn hansı hakimiyyətə qarşı durmaq? Allaha qarşı durmaqdır. Hər bir hakimiyyət, hökumət, dövlət Allahdandır. Demək ki, ərəb xilafəti də Allahdan idi. Biz düzdür. Hamı kim deyirsə, kimsə deyə bilər ki, sən işğalçıları dəstəkləyirsən. Sən, nə bilim, əksinə ola bilər, amma ilahiyyət tərəfdən yenə deyirəm, yanaşanda artıq mövzu başqa cür olur. Çünki Allah cəzalandırır axı bir çox, məsələn, Osmanlı imperiyasıdır, Ərəb xilafəti, başqa dövlətlərdir. Allah dövlətləri yaradandır, dövlətləri məhv eləyən, başqasını yenidən quran Allahdır. Yəni, yerli xalqların bütpərəsinə görə, bir çox şeydə görə Allah cəzalandırır Ərəb xilafəti, məsələn, Ərəblər vasitəsilə. Amma vaxt gəldi, onları da Allah cəzalandırdı, elədiklərinə görə. Çünki həddən artıq çox, məsələn, qanunsuzluq eləmişdi. Allah hər şey görür axı. Allah da bir tərəfdən onları cəzalandırır. Çünki kiməsə bu qəribə gələ bilər. Nə oldu? O da onların vasitəsilə bunları cəzalandırdı. Məsələn, Azərbaycana vasitə, ərəblər vasitə Azərbaycanlılar. Amma əslində baxsa, əziz olsa, bu belə də həqiqətən də. Məsələn, yazılıb ki, hakim boş yerə qılınc gəzdirmir. Allaha xidmət edir gecə gündüz. Biz bilmirik. Düzdür. Onlar qobud ola bilər, zalim ola bilər, amma hər şey Allahdan da axı. İnsan günahına görə Allah mümkündür ki, belə şeylərə izin versin. Allahın iradəsi dünyanın. Dünyanı Allah yaradı, özü idarə edir. Yerli xalqların, məsələn, bütpərəsinə görə, hətta çox günahlarına görə Allah böyük vergilər qoyurdu, məsələn, Ərəb xilafəti vasitəsilə. Çünki hər bir hökumət Allahdandır. Vaxtı gəldi, Allah onları cəzalandırdı, dəhşətdi. Niyə Babək bu qədər ardıcıla qələbələr çalırdı? Çünki bu qələbələr Allahdan idi. Allah ona belə qələbələr yazmışdı. Allahın iradəsidir. Hər bir qələbə Allahdandır, dünyadan. Kiməsə bu xoş gəlməyə bilər, kiməsə xoş gəlməyə, amma bu realda belədir. Vaxt gəldi, Allah da o üsyan da yatırıldı, yenə Rəbbin iradəsi ilə sür, bitdi artıq. Sonra da Ərəb xilafəti dağıldı, yeni dövlətlər yarandı. Acizə fikir versiniz, dünyaya baxsınız, çoxlu üsyanlar olub, Xürrəmlər hərəkatı kimi. Məsələn, Qusçular hərəkatı olubdu, Çexiyədə, orta əsrlərdə. Sonra Fransada Jakeri üsyanı olubdu, İngiltərədə o Taylor üsyanı olub. Məsələn, Rusiya baxanda Bolotnikovdu, Suyanıdır, Stepan Razin və yaxud Pogacov üsyanı. Ümumiyyətlə, bütün cəlalilər hərəkəti Osmanlı imperiyasında bir çox üsyanlar olubdu, amma üsyanlar hamısı yatırılıb. Niyə üsyanlar 99% demək olar ki, həmişə yatırılıb, həmişə uğursuzluqla sona çatır? Niyə? Çünki hər bir hakimiyyət hökumət dövbə Allahdandır. Hökumətə qarşı durmaq Allaha qarşı durmaqdır. Kiməsə hansı dövlətin qanunları xoş gəlməyə, kimsə deyə bilər ki, bu illa işğalçıdır axı, amma bunu Allah elir axı. Allah insanların günahına görə müxtəlif üsullar, müxtəlif şeylərlə cəzalandırır. Bəzən müharibə ilə, bəzən xəstəlik ilə, bəzən təbii fəlakətlərlə, amma Allahın iradəsidir dünyada, əziz dostlar. Buna görə də Babək hərəkatı bu qədər qırğın oldu, 1 milyona yaxın insanlar qırıldı, hər iki tərəfdən çox. Təkcə fikir verin, bəz uğrunda Afşin ordusunun döyüşdə, təsəvvür edin, 80 min Xürrəmi həlak oldu, 100 min də ərəb döyüşçü. Hətta türklər belə bu döyüşdə iştirak edirdi. 180 min hər iki tərəfdən insan qırıldı. 1 milyona yaxın bu Xürrəmi hərəkatında insanlar qırıldı. Bu hamısı buna görədir, xalqların cəzasına görə. Biraz qəribə gəlir, məsələn, ərəblər vasitəsilə Azərbaycanı cəzalandırır. Azərbaycan vasitəsi onları cəzalandırır, amma hər şey rəb edir. Hər bir xalqın günah kasasıdır, Allah bunu görür. 1000 ildə keçsən, yenə cəzalandırır. Acizə fikir verin. Məsələn, 19-cu əsrin axırlarında da, ikinci yarısında nə qədər Azərbaycanda qaçaqçılıq hərəkatı var idi. Qaçaq nəbi, qaçaq kərəm, qaçaq adı gözəl. Bax var, nəyə görə bu? Bu nəyə görə idi?
Onu bəylər kimlərə qarşıdır? Bəylərə, Ruslar pristavlarına qarşıydı. Məsələn, ümumiyyətlə baxanda, məsələn, onlar da onlara qarşıydı, onların haqsızlığına qarşıydı. Kimsə deyə bilər ki, məsələn, insanlar o insanlar da kasıblar da onlardan çəkilirdi, məsələn, bəylərdən. Ümumiyyətlə, yenə deyirəm, Allah elir hamısını. Çünki insan günahına görə elir, olur. Kimsə kənd, bəylər, pristavlar, kəndləri soyurtarlı səhəsi dostlar. Bu, Allahın cəzası da ola bilər onlara insan. Çünki Allah heç bir günahı, yenə deyirəm ki, Allah günahı cəzasız qoymaz axı. Nə qədər haqsız olur. Məsələn, kasıb kəndli məyər günah eləmir kasıb kəndli. Məsələn, kasıb kəndli zina eləmir, yalan danışmır. Məsələn, kasıb kəndli məgər söyüş söymür, yalandan and içmir. Güya ki, belə şeylər olmur. Hər bir insan bu günahları elə bilər, elə deyil. Onların vasitəsindən bəylər, varlar vasitəsindən kasıbları cəzalandırır. Sonra qaçaqlar da Allah, qaçaqlıq da o da Allahdan idi. Onların vasitəsindən də Allah bəyləri, pristavları, varları cəzalandırır. Yəni bu məsələn onların varlarının əlindən kasıbları, qaçaqların əlindən bəyləri vaxt var idi 19-cu əsrin 2-ci yarısında bəylərdi. Qaçaqlar insanlar qaçaq olurdu, bəylərdən qisas alırdı. Amma fikir versəz görürsünüz ki, artıq 21-ci əsr, daha doğrusu 20-ci əsrin əvvəllərində artıq bəylər qaçaqlıq eləyirdi. Artıq bəylər qaçaq düşmüşdü. 7 Oğuz Təmkinosunu xatırlayırsınız da. Gəray bəy. Məsələn, orada artıq vəziyyət dəyişir. Yəni, hamısı insanların günahına görə idi. Bu boyu hərək, bu qələbələrdir. Bu boyutda qırğınlar idi, hamısı buna görə, insan günahına görə, Allahın iradəsi, həm də təkcə buna görə çox şeyə görədir. Məsələn, mənə açılan şey, mən dərk edəyimi ancaq deyirəm. Amma bir çox şeyə görə olur. Məli, bu əlamət də, məsələn, Babəkin anasının gördüyü əlamətdə, hansı ki, Babəkin belə tükləri qan idi, gələcək böyük dəhşətli qırğını göstərir ki, hansı ki, belə qırğın həmişə olmur. Fikir versəz görəsək ki, Azərbaycan tarixində məsələn, həmişə belə olmur. Belə qırğın bir də sonradan Monqolların, Temurlərin vaxtında, Nadir Şahın vaxtında olur. Qələbə Allahdandır, müharibələr də insanın cəzasına görədir, bir çox şeylərə görədir. Hər şeydə Rəbbin istədiyi kimi olur. Üsyanlar da Rəbbin iradəsinə olur. Üsyanlar da Rəbbin iradəsinə uyğun, iradəsinə görə yatırılır. Dövlətləri yaradan, onları ömür verən Allah da, onları sonra məhfili təzəsini quran yenə də Allahın özüdür. Allah hər birinizə işte kömək olsun. Sağ olun, başqa bir də görüşə dək.
Salam əziz dostlar, əziz tarix sevərlər. Bugünkü mənim videom Koroğlu haqqındadır. Yəni Koroğlu, nə üçün mən Koroğlu haqqında video hazırlayıram? Uzun illər əvvəl YouTube-da bir video baxırdım. Mötəbər bir şəxs, adını səhmək istəmirəm, Koroğlu haqqında danışandım. Koroğlunu gözəl və yaxud yaxşı vətəndaş adlandırmışdı. Çoxlu insanlar o şəhərdə onu cəhalətdə mühakimə etmişdi, yəni ki, o cahil idi. Yəni, Koroğlu dastan olurdu, yəni necə olardı, Koroğlu vətəndaş adlandırmaq. O vaxtda mən fikrimdə var idi Koroğlu haqqında video hazırlanıq. Məsələ, bugünə münasib idi. Ümumiyyətlə, bu videoda mən 4-5 şeyə toxunmaq istəyirəm. Məsələn, birincisi Koroğlu doğrudan olubmu? Və yaxud da bundan sonra Koroğlu dastanındakı həqiqətdirmi? Və yaxud sonra Koroğlu hansı millətcə kim olub? Çənlibel qalası doğrudan olubmu? Necə olub ki, olub ki, dövlət oranı ala bilməyib? Bir də ki, Koroğlu necə olur ki, tək başına böyük bir dəstənin öhdəsindən gəlirdi, məhv edə bilmirdilər. Mən birinci ondan başlayayım ki, Koroğlu düzdə dastan olsa da, amma dastanlarla nağılların arasında fərq budur ki, dastanlar əsasən real şəxslər haqqına, ən çox real şəxslər haqqına, real şəxslərə qoşulurdu. Yəni, hamısı da mən demirəm, dastanlardır. Dastanlarla nağıllar arasında demək olar ki, biraz o qədər də fərq yoxdur. Adicə, bir nesəyə baxanda dastanlara nağılları oxuyana görsən ki, nağıl ümumiyyətlə qoşmadı. Dastan real şəxslər haqqında qoşulur. Amma yenə də dastanlarda da həqiqət olmur. Yəni ki, dastanlar da qoşulur. Hətta olmayan şəxslər haqqında da qoşula bilər. Əsasən də dastanlarla nağılları oxuyana görsən ki, bir çoxunda eyni rəqamlar var. Məsələn, Kitabi Dədə Qorqudda 40 incə belli qız, məsələn, burdan keçdi. Soban məsələn Qazanxana deyir, 40 incə belli qısmı ümumiyyətlə çox nağılda dastanına görmək və yaxud da çobu Koroğlunun döyüşçülən sadəcə 770-yə doluqdur. Bu başqa dastanlarda da bu rəqəmləri görmək olur. Sən o dövrdə insana 40 və yaxud 7, 77, 777 belə rəqəmlərin ilah olduğuna inanırdılar. Yəni müqəddəs rəqəm idi sanki Allahdan idi. Yəni. Ona ümumiyyətlə dastana nağılına baxanda çox şey bir-birinə oxşuyur. Amma yenə də mən Koroğlu doğrudan da bundan başlamaq istəyirəm ki, Koroğlu doğrudan olubmu? Şəxsən mən inanıram Koroğlu olmağına, doğrudan da belə bir şəxsin olmağına. Ümumiyyətlə buna hətta dövlət dərsində yazılır ki, Koroğlu Şərqi Anadolu'da Cəlallərin 60 rəhbərindən biridir. Yəni, böyük Cəlali Üsyanı böyük bir Türk ərəsində, Osmanlı İmperiyası ərəsində olan böyük bir qiyam olur. Ümumiyyətlə, Cəlali Üsyanları çox olub 16-cı əsrdə. Amma Koroğlu hətta dövlət bunu qəbul edir ki, 16-cı əsrin əvvəli, 17-ci əsrin əvvəlində Türkiyədəki Cəlalın hərəkatının 60 rəhbərindən biri olubdur. Yəni, bu tarixdə doğrudan olubdur, tarixi mənbələrdə də varsa bu necə olmuyor bu şəxs? Koroğlu doğrudan da olubdur. Məsələn, Koroğlu dastanın həqiqətdir. Əslində baxsanız, dastanı oxuyanda həddən artıq şişirdirlər. Yəni, mən demirəm ki, Koroğlu dastanında yazılanlar hamısı Koroğlu haqqında həqiqət olubdur. Yəni, məsələn, Koroğlu 12 adamın yeməyini yedi. Birində hətta bir qarın evində olanda göz süfrəni yeyibdir. Bu da sənin süfrəndir. Bu süfrən idi sən. Məsələn, sonra qarıya soruşur, qarı onu qarğır deyir ki, məsələn, ananın süfrə qalmışdı onda. Yəni, nə üçün idi bu? Həddən artıq izzətləndirmək üçün idi. Mən demirəm ki, bu dastanda yazılanın hamısı həqiqətdir. Doğrudan da belə şəxs böyük ehtimal ki, inandırıcı olubdur. Amma insanlar o dövrdə nəyə görə dastanlarda bu qədər uydurmalar var? Çünki həddən artıq izzətləndirməyi seviblər öz qəhrəmanına. Koroğlu o qədər insana, məsələn, həm qaçaq olub, həm qiyamçı olub da Koroğlu. O qədər insana kömək eləyib ki, insanlar seviblər onu. İnsanlar ona görə onu izzətləndirirlər. Yəni ki, div kimi olub da, məsələn, 12 adamın yeməni yedə. Hətta bütün bir çox qəhrəman haqqında, məsələn, bənzər şeylər görmək olur. Mən fikir, baxmısınızsa qanlı zəmi konusunda, qaçaq nəvə haqqında. Məsələn, orada gəlir ya, kişi nə deyir, o qaçaq labirinti tanımayan. Koroğlu bir qoçun, məsələn, bir parçasını yesə, mən təxminən deyirəm, məsələn, həmin hissə biraz çoxdan, həmin hissə tam yadına deyirəm. Sonra oğlu deyir ki, bir qoç, cüngəni yox hayatı deyir, öküzü, məsələn, bir şaqqasını bir dəfə yedir və yaxud da Cəsur ki, Ürək filmində yəqin xatirəsizsə baxanlar xatirə ki, orada deyir ki, Oyun Volos döyüş meydana gələndə, hansı ki, böyük döyüş qabağı, deyir ki, mən Oyun Volosam, onda heç kim şotlandlar sadə döyüşsə ona inanmırdı. Deyirlər ki, Oyun Volos 2 metrdə hündürdü. O da qalib deyir ki, mən bunu eşitmişəm, danışanda ağzının
alıb çıxır. Dalından da ildırım məsələn, bir çoxlar gülür məsələn. Yəni belə bir şeylər məsələn böyük pəhləvanlar haqqında, qəhrəmanlar haqqında xalq sevdi izzətləndirirlər ona görə. Amma doğrudan da Koroğlu olub axı bu tarixi mənbələrdə var. Adicə Koroğlu dastanına baxanda nə üçün mən çox inanıram, bir çox şeyə sadalacağam. Adicə Koroğlu dastanı başlayanda məsələn orada ilk böyük döyüşü Koroğlu dəstəsiylə İrəvan hakimi Seyid xan Qacarla döyüşür. Onu məğlub edirlər 1500 dəstəsinə. Nəyə görə bu inandı? Çünki inandırıcıdır. Çünki həmin dövrdə Şah Abbasın dövründə olub da Koroğlu. Həmin dövrdə Qacarlar İrəvan Çuxursət hakimi Çuxursət vilayətini idarə ediblər. Paytaxtı İrəvan olan Çuxursətin hətta xanlıqlar dövrünə baxanda 1752-ci ildən düz 1828-ci ilə kimi hardasa 70-80 sənə Qacarlar İrəvan xanlığını idarə ediblər. Doğrudan Qacarlar orada yaşayıb, oranı idarə edirlər. Şimali Azərbaycanda Qacarlar idarə etdi. Ən çox İrəvan vilayəti olsa, bir də Qarabağ, paytaxtı Gəncə olmaqla. Yəni doğrudan bu da göstərir ki, tarixi şəxslər həqiqətən tarixlə yəni uyğun gəlirsə bu doğrudan olubdur. Bir də o sonrakı başqa şeylərə keçməsə Koroğlu necə ola bilər ki 12 xalqın Koroğlu dastanı. Yəni Koroğlu kim olub ki? Türkü olub, Azərbaycan özbəy olub, hətta özbəylər deyib Koroğlu bizimdir. Məsələn, türklər deyib bizimdir. Azərbaycan bizim xalq deyir ki, biz Koroğlu Azərbaycan olubdur. Koroğlu haralı? Əslən baxsan dastanda yazır Koroğlu Xorasandan gəlibdi, amma mümkündür ki, Koroğlu Azərbaycan gəlir, ki, atası öləndən sonra Azərbaycana gəlir. Yəni, mümkündür ki, Koroğlu Azərbaycan olsun. Çünki niyə görə Azərbaycana gəlsin ki, atası öləndən sonra, yəni özcə ölkəyə? Adicə Nadir Şahın özü Xorasandanıdır, hansısa Xorasan Əfşar Azərbaycan türk olubdur və yaxud Ağa Məhəmməd Şah Qacar Mazandaranlı olub, İranın Mazandara vilayətində anadan olub, Azərbaycan türk olub, Qacar olub. Şah Abbasın vaxtında Qacarları Astrabada hakim təyinləmişdir. Şah Abbas məsələn orada yaşamışlar. O ki qaldı, niyə bir çox xalqlar Koroğlunu özünə sıxır məsələn deyir özündür. Nəyə görə? Koroğlu üsyançı olubdur. Gəzirdi bir çoxlar. Hətta qaçaqlar dövrünə baxanda qaçaq nəbidir, qaçaq kərəmdir. Bir çoxlar qaçaqlar gəzirdilər, Türkiyə arasından keçdilər, oradan İran arasına. Hətta tarixi mənbələrdə yazına görə qaçaq nəbinin dəstəsi Türkiyədən gələndən sonra məhv edildi tamamilə. İrana keçirdilər qaçaqlar, Türkiyəyə, Gürcüstan, Şimali Qafqaz, hər yer gəzirdi. Çünki qaçaq elə bir yerdə axtaranda, gözü axtaranda gedir, başlayır, həm də ki, insanlara kömək edirdi. Koroğlu, ona görə də Koroğlu da ki, məsələn, Azərbaycanı olsa da, Türk ərəsindən keçirdi, İrana keçirdi, başqa ölkələrə gəzirdi, ona çoxlu insanlara kasıblar kömək edirdi. Ona görə xalq onu sevirdi, xalq izzətləndirirdi. Yəni, hamı deyir ki, Koroğlu'nun Azərbaycan, Türk deyib mənimdir, Özbək deyib mənimdir, Azərbaycan deyib mənimdir. Aslına baxsa, Şərqi Türk ərəsindən Cəlalilər hərəkətindən 60 rəhbərindən biri olub. Deməli, Türk ərəsində ehtimal ki, anadan olub, amma tarixə, məsələn, Türkiyənin xəritəsinə baxsanız, Şərqi Türkiyənin böyük bir hissəsi bizim xalqın övladlarının yəni yaşadığı ərazi olubdur. Azərbaycan Oğuzu, məsələn, Türklər də Oğuzdan olub, məsələn, Oğuz xanın olub, amma bizim millət, amma bizim xalq Oğuz xanın oğlu Gün xandan doğulub. Gün xandan doğulan Şərqi Anadolunun böyük bir hissəsi cənubda məsələn Qaramandan tutmuş, şimalda Sivasdan, mərkəzdə Sivasdan tutmuş, Trabzonun cənubundan, yəni Ərzurum, Ərzistan, Diyarbəkir bölgəsindən tutmuş, düz Dərbəndə, Bakıya kimi bura bizim xalqın övladlarının yaşadığı torpaqlar, yəni bizim tayfaları. Ayrıca baxsanız Qaraman oğulları məsələn xəritəsinə baxsanız Türkiyənin hadisə Azərbaycan mərkəzinə yaxın yerdə, yəni cənubu şərqində. Qaraman azad nə qədər Azərbaycanda Qaramanlı biri məsələn yerlərdə Qaramanlı adı kəndlər, qəsəbələr var. Qaraman oğulları hansı ki bəzilədir, yəni bu ağ qoyunlu tayfası olur, bəzilədir qara qoyunlu tayfası olur, hər nəsə bizim xalqın övladı. Yəni mən Şərqi Anadolu Azərbaycan demirəm, yəni bu düzgün olmaz, o Azərbaycan deyil. Amma yenə də bizim xalqın övladlarının yaşadıqları, bizim tayfalar bizim xalq hansı ki Oğuz xanın, Gün xanın doğan övladları olub, həmin ərazi Şərqi Anadolu'da onların yaşadığı ərazi olubdur. Sivasda məsələn Qazı Burxanətin dövləti olubdur. Məsələn o da bizim xalqın övladı olubdur. Ağqoyunlar Diyarbəkirdə yaşayırdı.
məsələn sonra Ərzincanda, Ərzurumda, Van vilayətidir. Bu da bizim xalqın övladlarının yaşları arasında Azərbaycan oğuz tayfaların yani. Günxanında olan Qaraqoyunlu Van vilayətində, Ərzurum vilayətində yaşayırlar. Şərqi analar bizim xalqın övladlarına. Ayrıca baxsanız, indiki o nə qədər böyük fərq var. Əsasən türklərlə şərqi analar, türkmənlər deyirlər. Yəni, biz hamısı türkmənlərdən doğmuşlar. Türkmənlər yaranmış xalqı Azərbaycan, bizim xalqın özü, hətta Osmanlı türkləri, Anadolu türkləri özü də. Nə qədər bizim dilə lap çox oxşayır. Fikir verim sənə hətta. Kət yerlərində, dağ yerlərində, düşlərdə bizim ləhcəmizə, aksentimizə, dialektimizə yaxın deyildi. Yəni ki, hətta orada Şərqi Anadolu Koroğlu doğulsa deyin, bizim xalqın övladı o. Sonra bu bir ayrı bir şeyə toxumaq istəyirəm. Məsələn, necə olur ki, Koroğlu məsələn 50 nəfər üstünə düşür, 100 nəfər üstünə düşür, ona heç kim onu məğlub elə bilmir, yəni öldürə bilir. Niyə? Yəni ki, bəzi insana dövrümüzə düzəyə buna fantastik bir şey kimi baxırlar. Çin kinolarında görürsün, harika kinolarda görürsün ki, bir nəfər nə qədər hamıqır. Amma məyə bu tarixdə belə şeylər olmuyor ki. Yəni, bir çox bu qədər yalan ola bilməz. Kimsə lap tarixi mənbələr inanmaya bilər. Amma bir şey ki, Allahın kitabında yazılır. Necə buna inanmamaq olar? Ayrıca, Xristiyanlığın müqəddəs kitabı Bibliya adlanır. O kitabın elə bir iki hissədən ibarətdir. Bir yeni əhdi, bir də köhnə əhdi. Yəni köhnət İsa Məsih kimi olan hadisələrdə, Adəmdən İsa Məsihə köhnə. Yeni əhddəki İsa Məsih haqqındadır. Xristianlar bunun yeni bir hissəsini, iki hissəsini inanırlar. Hamısına köhnə əhdədən, yeni əhddən. Yəhudilər təkcə İsa xalqı köhnə əhdinə inanır. Yəni İsa Məsihə inanmırlar. Amma yenə bu kitabdan da mən biraz stat gətirmək istəyirəm. Hadisə Davud peyğəmbərin, hansı ki İsrailin padşahı olub, Süleyman peyğəmbərin atası. Davud peyğəmbərin ordusunda həm hökmdar olubdu, həm gəncində çox güclü döyüşçü olubdu. Nə qədər onun ordusunda döyüşçülər var idi? 300 nəfər, 800 nəfər bir niz, 800 nəfəri tək başına öldürmüşdü döyüşdə. Orada yazır ki, bir nəfər onun döyüşçüsünün biri isə bir nizənin bir döyüşçü 800 nəfər olub. Yəni, başqa kitablara inanmırsa, necə Allahın kitabı necə yalan ola bilər ki, yəni? Var axı bu, belə doğrudan hansı kitabı peyğəmbərlər yazır. Yəni ki, İsa xalqında helələr var idisə, 300 nəfərlə, 800 nəfər təhsil olsa, yəni bizim xalqda belə bir, yəni cəngavərlər, qəhrəmanlar yəni, ola bilməz, yəni belə gedir, hansı ki, yüzlərlə döyüşsən bacarsın. Mümkün yox, belə döyüşlər həmişə olur. Hətta Babək də Uzun Həsən də elə olur, tarix kitabları. Uzun Həsən elə olur ki, 20 dəfə yaralanıb, amma ölmür. Qaraqoyunlarla döyüşdə elə olur ki, 2 nəfərlə Uzun Həsən. 80 nəfər qarşısından çəkilmir. 80 nəfər Qaraqoyunlu dəstəsi ona yaxınlaşmağa belə cürət eləmir. Uzaqdan oxa tutublar. Olur axı belə doğrudan da. Doğrudan Koroğlu, yəni bu fantastik bir şey yoxdur Koroğlu dastanı yazdıq. Tarixdə belə şey, belə qəhrəman, belə cəngavərlər olur. O ki, qaldı bir şey toxumaq istəyirəm. Məsələn, necə olur ki, Sənlibel qalası hansı dəqiq bilmir, Kəlbəcərdə deyilər, Naxçıvana deyilər, hər nəsə Azərbaycan arasında olub. Sənlibel qalası oradan olub, necə olur ki, dövlət oranı ala bilmir. Amma bunun tarixi dərindən bilməyənlər buna inanmaya bilər. Məsələn, Təlibin hansı ki, böyük qalalı yazır ki, dastanda 8000 güya orada ailə yaşayıbdır, yəni 8000-lə, 10000-lə insan yarar. Amma necə olur ki, dövlət oranı ala bilmədi. Amma tarixi kitablara baxanda, məsələn, mən adlarını deyirəm, hətta Həsən bəy Rumlunun 16-cı əsrdə yaşayan Həsən bəy Rumlunun tarixlərin ən yaxşısı kitabı. Bir də ki, başqa səhəbə tarixi İskəndər bəy Münşi Türkmanın yazdığı dünyanı bəzən Şah Abbasın tarixçisi oxusanız, orta əsrlərdə yaşayıb bu tarixçilər. Orada elə olur ki, məsələn, Şah Təmasibin dövründə, Şah Abbasın dövründə belə olur ki, dövlət bir qiyam eləyən qala hakimini, qalanı ala bilmir. Hansı ki, böyük əmrlər göndərilsə də qalanı ala bilmir, geri çəkilir. Təsəvvür edin, dövlətin içində dövlət kimi olur. Necə ki, İspaniyanın daxilində Andorra və yaxud İtaliyada San Marino dövləti olduğu kimi. Dövlətin daxilində müstəqil hərəkət edirdi həmin qiyamçı hakimlər. Soyurdular, talayırdılar, amma dövlət o qalanı tuta bilmədilər. Uzqa elə möhkəm yerdədir. Yəni, keçmişdə aviasiyacı yox idi ki, oran bombalasın, darmadağın eləsin. Dağlarda nə qədər quldurlar var idi. Əlbəba qırtlı quldurun ağlı məsələn. Əlbəba nə qədər quldurlar olubdur, hansı da mağaralarda yaşayırdı. Dövlət onların öhdəsinə asanlıqla gələ bilmədi. Yadıma bir şey tələb Azad xan düşür, Nadir Şah öləndən sonra Azad xan Əfqan İranda nə qədər İranı soyuq tarihirdi. Axırda dövlət özü ona hakimlik vermişdi, bizə əl çəksin qiyamdan, yəni bu üsyansılıqdan.
hətta dövlət çətinlik çəkir belələrlə. Yəni mümkündür Paşah atlamasının dövründə bir qalan ala bilmirsən. Mümkün deyil ki, Koroğlu'nun qalasını yəni alsınlar. Mümkün idi axı bu da uzun müddət. Yəni onun sağlığı dövründə o qalanı ala bilməsin. Doğrudan tarixi kitablarda var yəni. Yəni bütün bunlara baxanda doğrudan da Koroğlu həqiqətən də olub, doğru mənbələrdə var bu barədə. Sadəcə dastanı həddən artıq şişirdirlər, yəni təhrif edirlər, izzətləndirmək üçün. Xalq öz qəhrəmanı həddən artıq çox sevdi, onlar nəzərində bu belə idi. Çox böyüydü, çünki hədd çatıqları nə qədər kömək, nə qədər insanlar ağ günə çıxırdı belə qaçaq qiyamçıların kömək sayəsində. Doğrudan da Koroğlu olub demək olar ki, məsələn, hansı millətin olduğu ona da toxundu demək olar ki, bu qədər. Həqiqətən də o, yəni Koroğlunu vətəndaş azlandırmaq edir. Cahiliyyət deyil. Cahiliyyət deyil axı. Cahiliyyət deyil. Belə xış bir olub da xalq qorxuna bu qədər dastan qoşa. Olmayan insana bir çox xalqlar ölçü, bir xalq yox, bir insan necə dastan qoşa bilər. Dinlədiyiniz üçün sağ olun.